Bir dini İslami'de er sevse hayat yoldaşını, dini İslami'de er sevse hayat yoldaşını, kadın er yanda erin daim uzaldar başını. Sevirem kelimesini söylese er zövcesine, sevirem kelimesini söylese er zövcesine, dolanar zövcesi her gün erinin kölgesine. Kişi öz zövcesine dilde şirin söhbet ede, kadın da öz erinin sözlerine dikkat ede. Kişi öz zövcesine vermese ömründe azab, ona Allah tarafından verilir xeyri sebab. Her ikisi birbirine, çünkü haya perdesidir. Her ikisi birbirine, çünkü haya perdesidir. Bu haya perdesinin cennet özü müjdesidir. Salavat zikr eləyək. Məni tapşır ilahi, mən sevən dildara məhşərdə. Məni tapşır ilahi, mən sevən dildara məhşərdə. Şəfaət eyləsin bəlkə, məni bimara məhşərdə. Məridi eşqə çox baxdı, əlacım bilmədi loğman. Dedi bəlkə bu bimara tapılsın çara məhşərdə. Ümidim var, pənahim var. Budur arzum ilahimdən, məni öz yarımın zülfi ilə çeksin dara məhşərdə. Gedib əğyara yar oldu, gedib əğyara yar oldu, bir od qoydu mənə canan. Bu eşqə kaşı düşməzdim, düşeydim nara məhşərdə. Yadında saxla hər vəxti, yadında saxla hər vəxti, rəvayətdir peyəmbərdən. Əlini sevməyən kəslər qalar avara məhşərdə.